Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi növbəti elektron yeniliklərinin 4-ü proaktiv olmaqla 5 elektron xidmətini, həmçinin 10 elektron arayış xidmətini təqdim edib. E-Sosial internet portalına peşə standartları reyestri, habelə özünə məşğulluq proqramına, peşə hazırlığına, reabilitasiyaya cəlb olunanlar, əlilliyi olan şəxslərə qulluq edənlər, işsizlikdən sığorta ödəniş edilmiş şəxslər və s. reyestr və arayışlar da daxil edilib. O cümlədən pensiya kalkulyasiyası elektron xidməti də istifadəyə verilib. Bu xidmət vətəndaşların marağına səbəb ola biləcək elektron yeniliklərdən biridir. Pensiya kalkulyatorla bağlı biz bir müddət əvvəl anons vermişdik ki, biz yeni xidmət hazırlayırıq. Yeni xidmət tam hazırdır, artıq istifadəyə verilib və e-sosial internet portalında yerləşdirilib. Yəni vətəndaşlar e-sosial internet portalına daxil olaraq pensiya kalkulyatoru elektron xidmətini seçməklə öz hüquqlarını yoxlaya bilərlər. Burada pensiya kalkulyatoru xidməti iki formada fəaliyyət göstərir, həm qeydiyyatlı, həm qeydiyyatsız formada. Qeydiyyatlı forma dedikdə e-sosial internet portalının autentifikasiya vasitələri ilə şəxs sistemə daxil olduqda şəxsin məlumatları avtomatik müəyyənləşdirilir və onun hansı məbləğdə pensiya ala biləcəyi ilə bağlı məlumatlar göstərilib. Burada bildiyiniz kimi pensiya 3 halda ödənilir: yaşa görə, əlilliyə görə və ailə başçı itirməyə görə. Burada müvafiq seçim etməklə siz hüquqlarınızı yoxlaya bilərsiniz ki, hansı tarixdə pensiyaya çıxa bilərsiniz və pensiyaya çıxdıqda nə qədər pensiya məbləği əldə etmiş olacaqsınız.